Salam hörmətli Ünvan Əmlak izləyiciləri, hər vaxtınız xeyir. Bugün sizə Nizami rayonu Xalqlar Dostluğu metrosuna piyada 5 dəqiqəlik məsafədə 16 mərtəbəli yeni tikili binanın 8-ci mərtəbəsində belə bir tam təmirli mənzil təqdim edəcəm. Mənzil bir otaqdan iki otağa düzəlmədir, 72 kvadratdan ibarətdir və təmirdən sonra yaşayış olmayıb. Bu gördüyünüz otaq mənzilin qonaq otağıdır. Döşəməsi laminatdır. Bu otaqdan eyvana çıxış var. Tavanda çılçıraqdan əlavə spotlar yerləşdirilib. Qapları keyfiyyətlidir, ağırdır, taxta qaplardır, maşın boyasıyla boyanıb. Mənzilə giriş hissəsi burdandır. Döşəmə metlaqdır, isti döşəmədir. Buraya isə mənzilin yataq otağıdır. Burada eyni qaydada təmir olunub. Mənzil Cənub MTK-da yerləşir. Yaxınlıqda yaşayış üçün önəmli infrastrukturlar mövcuddur. Hər iki otaqdan eyvana qapısı var. Kominin yeri burada yerləşir. Eləcə də qaz sayğacı buradadır. Və belə bir mənzərəsi var eyvandan. Yaxınlıqda Bravo Express Market, Ara Supermarket, 10 saylı orta məktəb, eləcə də uşaq bağçaları mövcuddur. Bir daha qeyd edim, Xalqlar Dostluğu metro stansiyasına 5 dəqiqəlik məsafədə yerləşir. Və mətbəx hissəsi mənzilin burada yerləşir. Belə bir mətbəxi var. Döşəməsi burada da isti döşəmədir. Tavanda çılçıraqdan əlavə spotlar yerləşdirilib. Və keçən sizi sanuzellə tanış edim. Ayaq yolu və hamam birlikdədir. Tavanı asma tavandır. Hamama aid olan bütün aksesuarlar yerinə qoyulub sonra təhvil veriləcək. İndi hal-hazırda yeni təmirdən çıxdığı üçün qoyulmayıb. Amma hamamın bütün aksesuarları tam yerində olacaq. Belə dəyərli izləyicilər, videonu bəyənib kanala abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.